İndi isə bir qədər öncə anons etdiyimiz xəbərimizi təqdim edirəm. Belə ki, Yevlax rayonunun kəndlərindəki köhnə mədəniyyət evləri və klublar yenidən istifadəyə qaytarılır. Yevlax şəhər Mədəniyyət və Turizm şöbəsindən verilən məlumata görə bu istiqamətdə əsaslı işlərin həyata keçirilməsi planlaşdırılır. Hələlik isə təmir bərpasını gözləyən çoxlu sayda mədəniyyət evi və klub var. Yevlax rayonunda keçmiş kəndlərdə sakinlərin mədəni istirahəti və asudə vaxtın səmərəli təşkili üçün inşa olunan kənd mədəniyyət evləri və klubların fəaliyyətinin yenidən bərpası istiqamətində işlər həyata keçirilir. Artıq inşası keçən əsrin 60-70-ci illərində həyata keçirilən bu binaların bəziləri təmir olunub. Məsələn, Aran bir qəsəbə mədəniyyət evi 2008-ci ildə təmir edilib. Dərnəklərin fəaliyyəti üçün lazımi avadanlıqlar da təmin olunub. Aran bir qəsəbə mədəniyyət evindən fərqli olaraq Yevlaxın əksər kəndlərində, misal üçün Hacı Mahmudluda olan klubun vəziyyəti o qədər də ürəkaçan deyil. Klubun müdiri İntiqam Quliyev binanın köhnə olduğunu və dərnəklər üçün avadanlıqların çatışmadığını deyir. Binamız çiğ kərpişdən tikilibdir. Yəni bugün pis deyil, hələ ki məsələn öz vəsaitimiz, maddi vəsaitimiz hesabına bunu qoymuruq, yəni pis vəziyyətə düşə saxlayırıq. İstəyərdik ki, bizim üçün məsələn daş bina tikilsin, yaxşı, gözəl bina, biraz da geniş olsun. Kövər kənd klubunun binasından isə yaşayış məntəqəsi kimi istifadə olunur. Yevlax şəhər Mədəniyyət və Turizm şöbəsinin məsləhətçisi Rafiq Məmmədov isə bildirir ki, kəndlərdəki köhnə mədəniyyət evlərinin və klubların təmir bərpası istiqamətində işlər davam etdirilir. Bu mədəniyyət müəssisələri ixtisaslı kadr və inventar avadanlıqlarla təmin olunur. Biz Mədəniyyət Turizm şöbəsi olaraq onların maddi texniki bazasının yaxşılaşması, əsaslı cari təmir işlərinin aparılması, orada fəaliyyətin genişlənməsi istiqamətində təbii ki, ardıcıl məqsədyönlü işlər də aparılır. Qeyd edək ki, Yevlax şəhər Mədəniyyət və Turizm şöbəsinin nəzdində 16 kənd mədəniyyət evi və 13 klub var. Elnar İbrahimova, Elçin Baxşalzadə, Vüqar Hacıyev, Yevlax.